Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Çox təcili mənzilimiz satışa çıxıb. Bu mənzilimizin xol hissəsidir. Mənzilimiz əşyalı da satılır, əşyasız da satılır. Super təmirdir. Təmirə ehtiyacı yoxdur mənzilimizin. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimiz yerləşir Yeni Yasamalın mərkəzində, Yasamal Mall Rahat Marketin yanında. İnşaatçılar metrosuna 7-8 dəqiqəlik məsafədə yerləşir mənzilimiz. Videonun sonunda mənzilimizin qiymətini açıqlayacağam. Yerlər parketdir. Mənzilin təmirə ehtiyacı yoxdur. Keçid alırıq mənzilimizin yataq otağına. 12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır, 80 kvadratdır. Təcili satılır mənzilimiz. Bazar qiymətindən aşağı satılır qiymət. Mənzilimizin yataq otağı, keçid alırıq mənzilimizin sanitar qovşağına və hamam hissəsinə. Kupçalıdır, dövlət ipotekasına yararlıdır, stilik sistemi kombidir, qaz, su, işıq daimidir. Mənzilimizin hamam hissəsi. Keçid alırıq mənzilimizin mətbəx hissəsinə. Mətbəxin önündə mənzilimizin balkonu mövcuddur. Mənzilimizin start qiyməti 179 mindir. Real alıcılarımız olarsa endirim olunacaq. Baxış keçirtmək istəsəniz, əziz izləyicilərim, səhifədə nömrəm var. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Hər birinizə təşəkkür edirəm.